Rusiyanın Ukraynaya qarşı fevralın 24-də başlayan geniş miqyaslı müharibəsi dünyanın ən böyük inkişaf etmiş iqtisadiyyatlarına malik ölkələri Rusiya Federasiyasına qarşı bir neçə dəfə artan iqtisadi sanksiyalar tətbiq etməyə sövq etdi. Bu cəza tədbirlərinin ilkin təsiri fəlakətli görünsə də, Moskvanın məlumatına görə Rusiya iqtisadiyyatı buna yavaş-yavaş uyğunlaşmağa başlayıb. Reallığın Kreml yönümlü təbliğatdan nə dərəcədə fərqlənməsi, Qərbin iqtisadi sanksiyaların Rusiya iqtisadiyyatının 4 əsas sütununa təsirinin və potensial nəticələrinin yaxından təhlilini tələb edir. 1. Təbii ehtiyatlar sektoru. 2. Ağır sənaye. 3. Kənd təsərrüfatı və gübrə istehsalı. 4. Müdafiə sektoru və Rusiyanın daxili hərbi sənaye kompleksi. İqtisadiyyatın şaxələndirilməsi ilə bağlı illərdir davam edən siyasi ritorikaya baxmayaraq Rusiya ilk növbədə resurs ixrac edən iqtisadiyyat olaraq qalır. Bunun bəlkə də ən yaxşı nümunəsi Moskvanın öz enerji sektorunu hədəf alan potensial iqtisadi sanksiyalardan narahatlığıdır. Bu sektor faktiki olaraq Rusiya iqtisadiyyatının bir neçə əsas hərəkət verici qüvvələrindən biridir. Martın ortalarında Rusiya kütləvi informasiya vasitələri Avropa İttifaqının Amerika Birləşmiş Ştatlarının Rusiyanın enerji mənbələrinə tətbiq etdiyi embargonu təqlid etməyəcəyi qərarına dair xəbər yayıb. Cəsarətlənən Moskva dost olmayan ölkələr tərəfindən bütün neft və təbii qaz ödənişlərinin Rusiya milli valyutası ilə aparılmasını tələb edərək Avropalı müştərilərə münasibətdə mövqeyini sərtləşdirdi. Kreml inanırdı ki, siyasi və sosial təzyiqlərin artmasına baxmayaraq Avropa İttifaqı hələ fiziki olaraq Rusiya ilə enerji əlaqələrini kəsməyə hazır deyil. Macarıstan, Almaniya və başqaları kimi bir sıra Avropa dövlətlərinin Sovet Rusiya enerji resurslarından 10 illiklər boyu asılılığı Rusiya ilə potensial parçalanma perspektivini bir çox Avropalı siyasətçilər üçün sınağa çevirdi və bu Rusiyaya Avropa İttifaqının əsas enerji mənbəyi olaraq qalmasına imkan verdi. Buna baxmayaraq, bu reallıq tezliklə kəskin şəkildə dəyişə bilər. Avropa İttifaqının böyük müştəriləri Moskvanın Rusiyaya enerji üçün rubullu ödəmə tələblərini rədd edib. Avropa İttifaqı sanksiyaların son raundunda Rusiyadan kömürə qadağa qoydu. Bundan başqa, Rusiya və Almaniya mənbələrinə görə Moskvanın əsas Avropa İttifaqı müştərisi və ən böyük Avropa iqtisadiyyatı olan Almaniyanın 2023-2024-cü ilin sonuna kimi Rusiyadan neft və qaz idxalını kəskin şəkildə azaltmağa hazır olduğu bildirilir. Berlin buna 3 əsas yolla nail olmağı planlaşdırır. Amerika Birləşmiş Ştatlarla artıq Avropa İttifaqı ABŞ Enerji Alyansı vasitəsilə həyata keçirilən enerji əlaqələrini gücləndirmək, Almaniyanın artıq maliyyələşdirilmiş təbii qaz üzrə böyük sövdələşmə bağladığı Qətərlə daha geniş əməkdaşlıq etmək. Rusiya Asiyanın Avropalı müştərilərinin progresiv itkisini əvəz edə biləcəyini gözləyir. Lakin bu baxış da aldadıcı ola bilər. Çin Rusiyanın yeganə bərpa olunmayan enerji tədarükçüsü olmadığına əmindir. Pekin də Qətərlə müqavilə imzalayıb. Həmçinin İran və İraqla əlaqələri gücləndirir. Habelə Afrika aktorları ilə enerji əlaqələrini inkişaf etdirməyə çalışır. Bundan əlavə, Çin yaşıl enerji istehsalını 30% artırıb. Bu komponentin enerji qarşılığındakı cari payını 29,8%-ə çatdırıb. Beləliklə, əgər Avropa İttifaqı Rusiya karbohidrogenlərinin idxalını azaldarsa, təkcə Çin Rusiyanın bütün izafi enerjisini ala bilməyəcək. Onu da qeyd etmək lazımdır ki, yeni imkanlar axtarışında Rusiya artıq potensial alıcılara əhəmiyyətli qiymət endirimi altında neft təklif edir. Məsələn, Moskvanın Hindistana nefti 31-35 dollar endirimlə təklif etdiyi bildirilir. Yəni bir barel Rusiya nefti təxminən 92 dollara başa gələ bilər. Bu səxavətli sövdələşmə iki əsas problem yaradır. Birincisi, Hindistan biznesləri Rusiya neftini yalnız iqtisadi maraq olduğu müddətcə idxal etməyə hazırdırlar. Yəni Rusiya neftini almaq istəyi onun aşağı qiymətindən asılıdır. Beləliklə, Rusiya xam neftin faktiki qlobal qiymətindən və onun dəyişməsindən asılı olmayaraq, bu resursu bazarda təklif ediləndən xeyli aşağı qiymətə satmağa davam etməli olacaq. İkincisi, Hindistan çox güman ki, Rusiya ilə yalnız Amerika Birləşmiş Ştatlarının sanksiyalar təklif etmədiyi müddətcə əməkdaşlıq
tətbiq edəcək. Əgər yeni Dehli tərəfləri seçmək məcburiyyətində qalarsa, onun açıq şəkildə Moskvanın xeyrinə çıxış etməsi ehtimalı çox azdır. Rusiya-Hindistan iqtisadi əlaqələri Amerika Birləşmiş Ştatları ilə iki tərəfli ticarət əlaqələri ilə müqayisədə bunu sübut edir. Həm də New Delhi Moskvanın Pekin ilə münasibətlərinə üstünlük verdiyini görür. Nəhayət, Qərbin sanksiyalarının sərtləşdirilməsi fonunda Rusiyanın təbii sərvətlərinin hasilatına gəldikdə daha 3 aspekti vurğulamaq lazımdır. Birincisi, Rusiyanın enerji sektoru artıq həddindən artıq istehsal böhranı ilə üzləşir. Hazırda Transneft, Surgut Neftgaz, Zarubej Neft və Lukoil iri sığorta şirkətlərinin ödəmək istəmədiyi xammal həcmlərinin artıqlığına malikdir. Yaxın və orta müddətli perspektivdə istehsal azalır. Beləliklə, böhran qaçılmaz görünür. Lakin Rusiya iqlim şəraitini nəzərə alsaq, neft hasil edən obyektləri zədələmək təhlükəsi olmadan asanlıqla saxlaya bilməz. İkincisi, texniki və iqtisadi problemlər artdıqca Komi, Perim, Tataristan, Udmurtiya, Başqırdistan, Orenburg xətti boyunca köhnə neft hasil edən ərazilər təsirlənəcək. Bu ərazilərdə etnik cəhətdən qeyri-rus xalqları sıx məskunlaşıb ki, bu da iqtisadi böhranın dərinləşdiyi halda orada anti-Moskva əhval-ruhiyyəsinin inkişafına səbəb ola bilər. Üçüncüsü, həm yeni qaz yataqlarının işlənməsi, həm də enerji obyektlərinin tikintisi baxımından Rusiyanın iddialı enerji planları getdikcə daha çox təhlükə altına düşə bilər. Böyük Qərb enerji şirkətləri ilə əlaqələrin kəsilməsi Rusiyanı Arktika zonasında qazma və enerji sıxılma üsulları sahəsində qabaqcıl texnologiyalardan məhrum edəcək. Bu Rusiyanın bu sahədəki strategiyasını təsirli şəkildə poza bilər. Moskvanın Ukraynaya hərbi təcavüzü üçün əsas maliyyə mənbəyi olan Rusiyanın enerji sektoru yalnız Avropa İttifaqının Rusiyadan karbohidrogen idxalına ciddi embargo tətbiq edəcəyi təqdirdə təsirli şəkildə təhdid ediləcək. Əks təqdirdə Rusiya iqtisadiyyatına sanksiyalarla bağlı dəymiş ziyan Ukrayna dövlətinə və millətinə qarşı hazırki müharibəyə təsir göstərə bilməyəcək qədər yavaş olacaq.